Ozu Production presents Speaking Photos and Videos. Şirin olsun ay baba. Uy, kadagar, sağ ol abala kadagar, sağ ol. Ne yaparsan, niye oturursan orada, değil mi sen mi yıkılarsan? İşte abala, koyunu tanıdım beni burada. He, sen ne var sandın abala? Eşin ay baba, şakir zası çekeceğim buralarda. He, Hilemi, laf yakışık kadagar, çek. Neseden o koyunun var ay baba? Ne çöp olur, senden yılasın ne kadar koyunun var. Bir de kavga üstünden koyacağım ha bundan. Yok işte naksak kal. Ne dedim ki sen böyle hesaplaştın? Abala üzgün mekada kal. Alma durandan beri. Ne bana hesaplarım poz oldu benim. Ha eşin olmaz olan işte olan işte. Abala sen ne şaşırt çeksin? Ne diyorsan ben yaktan şaşırt çeksin bunu. Ay baba bu taşların şaşırtını çekirem. He niye kadar kalın? Baba bu taşlar bizim tarihimizdi. 11. yüzyılda zelzele zamanında kalmış dağıntılardandı. Bu taşları ise Gəncə çayı yuyup yüzə çıkardı. O deməkdir ki, bizim addım attığımız hər bir yerdə tariximiz var. Sadəcə üzə çıxarmaq lazımdır. Hə, qadağam, hə, düz eləyirsən. Hə, o vaxtı babanın bu tikintilərdə çox əziyyəti olub. Ay baba, Allah səni sağlasın. Sən deməkdirsən ki, bu daşların tikintisində sən də olursan? Mənə də o vaxtı babanın eşşək arabasından daşını, qumunu, suyunu daşıyırdı. Hamısını özü tikmişəm, O vaxt simenti yox idi. Elə yumurta sarısından zaten, ana simenti əvəz işlədirdik. Allah səni sağlasın, ay baba. Deməli, 11-ci yüzyılda baba tikinti ilə də məşğul olub. Az gül köpək oğlu, az gül. Kəlil ağzı üstündən qoyacağım abi deyəkib çonağı. Ay baba, yaxşı, nerilənmə, qələt elədim nata. Ay baba, de görüm o siyasətçilərdən zəng elən yoxdursa. Eyliyilə, ne eləmirlər ki, telefon bir dayanılmış ki. Ay, o gün akşam evde oturmuşdum. Bir de kimdən gelirsə yaxşıdır. Kim zəng elədi çay baba? Ha, bu Fenerxana qalmış Ermənistandan zəng eləmişdir. O nə bilim Paşanyandı, nə Poxtu, nə Zibildi, o zəng eləmişdi. O niyə zəng eləyib sağa? Hə, deyəz ona deyəcəm, qoy bir tapıra gəndirim. Deməli, birinci çox nevləndim lan ha. Dedim ha, köpündü qas, indi bana nə zəng eləyibsən, nə də bala? Birinci mənlə yeşə danışırdı. Dedim ha, zatına nələr. Nə mənlə yeşə danışsan ha? O vaxtı sənin ananı görsə də Həsən kim olsan ha dedim ha O da qahdi dedi ki ay baba yaxşı dana biləm dana Niyə özmə vursan indi cavan oğlana bilməmişəm dana Dedim ha iç balası nə zəm gelibsən Dedi ayaq saqqa Mən ağlı meşdə kəsmir qoğu kimi şeyəm dana Bu ölkəni idarə eləməliyəm mənə bir məsləhət ver Nə məsləhət ay baba Dedi ay baba Qarbaçov kimi Ağıllı olmaq istəyirəm. Dedim ay sənin zatına nəhlə. Onun başında dünya xəritəsi var. Ona görə o ağıllıdır. Sən də başına dünya xəritəsini çəkdir, sən də ağıllı ol. Bəs sonra nə oldu ay baba? Beş dəqiq, biraz ətişimin dibindən çıxanı dedim, adva verdim üzünə. Ay sənin qadan alım, nə bir eləyirsən? Beş dəqiq, üstümdə bir küçün keçdi, məhlədə ağaçları sürüyordum. Gördüm gələ zəngələri.
Edim əzvatına ləhlət, indi nə zəngirirsən, ha, nədir? Bu köpək oğlunda olan üzə bax, indi nə deyirdi, ay baba? Deyir, ay baba, nəslim köşüm sənə qurban. Bir söz də deyəcəm, söt ha. Deyirdi, mən tez deyə qutac olum, nə deyirsən, mən yoxsa başı qoynasacam səni. Deyirdi, ay axsaqqar, dedin kimi elədim, başıma dünya xəritəsini çəkdirdim, amma ağıllanmadım. Deyirdi, ay baba, elə eşşəyəm ki, eşşək bunu demişdi, pah, gülmək məni tutar. Deyirdi, ay axsaqqar, nəyə gülürsən? Dedim, ay əzatın ələlək, gəsənə bir məsəl çəkim. Dedim, eşşəyə qızıldan nal vursalar da, eşşək elə yenə eşşəkdir. Pah, sən qadan alarım, ay baba, nə gözəl deyibsən, ey. Bu köp olmayı, elə od qoydum ki, ha. Sələl, odu budu bana tazən geləmir. Hə, qədər qədər, bir vaxt deyə gedim. Qoyunların vaxtı deyə bu mafadlama salın. Yaxşı yol, ay baba. Ehtəf ol, ehtəf. Ay, Ay baba, ne oldu? Ay, hiç de kadar kocalık Ay Eşan, haradasın? Ay, gelip çıkmadın, yerin məlum. Baba buradaydı, yenə basıp bağladı. Ha, çok uydu, çok uydu. Ha. Ama çok da olsa maraqlıydı. Ay, gelmedin, anan ağarım, gelmedin. Neyseden bu boyun tutasın? Baba, bu taşlar bizim tariximizdir. 11-ci yüzyılda zəlzələ zamanında qalmış dağıntılardır. Bu taşları isə... Bir. Yaxşı, abi, bak, qadana, bağışda qələt elədim. Ay, baba, denə görüm o siyasətçilərdən də... Bu. Hə, bu dağılmış belə qalmış belə məsələn yoxdur mu? Hə, bu dağılmış belə xana qalmış belə məsələn yoxdur mu? Onu prezidenti zəngirəm. Hə, bu dağılmış bu prezidenti. Yeni bana iç balası, nereden gelirsin? Yedi ayak saka. Mən ağ, bir söz de deyəcəm, söt ha. Yeni bana ayak saka, kəsə bir məsəl çəkim. Deyirlər, eşşəyəm, naldan, qızınlar. Dedim, ay köpək oğlu, gəl sənə bir atalar söz. Məsəl çəkim. Dedim, ay köpək oğlu, gəl sənə bir məsəl çəkim. Eşşəyə qızıldan mal vursalıq. De görüm. Dedim, eşşəyə. Dedim, eşşəyə qızıldan mal vursalıq. Dedim, eşşəyə mal. De görüm. Dedim eşşəyə qızıldan nə vursan. Dedim eşşəyə nə vursan.